Azərbaycan xalqına məxsus olan dəyərlər öz milli mənəvi, estetik bədii məna tutumu ilə fərqlənir. Baş örtüklərinin içərisində daha geniş yayılmış ipək yaylıq və kəlağaylardır. Miras Şevelyeri öz ənənəsinə sadiq qalaraq, milli dəyərlərimizin qorunmasına diqqət və qayğı göstərərək ipəkdən hazırladığı yaylıqların üzərinə tariximizə həkk etmişdir. Qarabağ kolleksiyası bunun bariz nümunəsidir. Qarabağ, Şuşa, Göfərağa Məscidi, Xudafərin Körpüsü, Kəlbəcər, Ağdamın müharibədə dağıntıları ipək yaylıqlar üzərində həkk olunub. Milli dəyərlərimizi miras kimi qoruyub saxlanmasını istəyirsinizsə, sizin də hədiyyəniz mirasdan olsun.